Gündəmə aid ən son xəbərləri Xəbər Bucağı kanalından əldə edə bilərsiniz. Kanala abunə olub videoları bəyənməyi unutmayın. Aztinin əməkdaşı, aparıcı Həmid Əsədzadəyə ağır itki üz verib. Bakus Qafqaz İnfoya istinadən xəbər verir ki, Həmid Əsədzadənin 2 yaşlı qızı dünən Səbail rayonu ərazisində yerləşən uşaq bağçalarının birində ağır xəsarət alıb. O, xəstəxanaya çatdırılsa da dünyasını dəyişib. Bildirilir ki, az yaşlı bağçada ehtiyatsızlıqdan yıxılıb və bu səbəbdən ağır yaralanıb. Faktla bağlı araşdırma aparılır.